Azərbaycan hakimiyyəti prinsipcə ölkədə elə bir vəziyyət yaradıb ki, seçki prosesindən tutmuş kütləvi etirazlara qədər hər şeyə nəzarət edir. Bəli, mən bunu zaman-zaman etiraf edirəm ki, bugün Azərbaycanda vətəndaş cəmiyyəti, azad media demək olar ki, məhv edilib. Müxalifət isə o həddə qədər sıxışdırılıb ki, indi prinsipcə bizim razılaşdırılmamış aksiyalar keçirmək imkanımız da məhduddur. Razılıq ümumiyyətlə 5 ildir verilmir aksiyalara. Seçkidə iştirak edib, seçki saxtakarlığının qarşısını almaq imkanlarımız da məhdudlaşıb. Yəni, praktik olaraq 300 nəfərdən artıq siyasi məhbus yaratmaqla, repressiyalar öz tarixi zirvəsinə qaldırmaqla Azərbaycan hakimiyyəti özünün sərt nəzarətini cəmiyyətin üzərində bərqərar edə bilib. Bu belədir, həqiqətən də. Bəs hakimiyyət nədən narahatdır və sizin dediyiniz kimi belə bir qeyri-populyar addımı atmağa nəyə görə ehtiyac duyur? Ən azı bunu müzakirə edir, bunu bir variant kimi. Mənim mülahizəmə görə hakimiyyəti bizim fəaliyyətimizdə iki məqam narahat edir. Deməli, baxmayaraq ki, biz hər cür resurslardan məhrum edilmişik. Baxın, sıfır maliyyələşmə, hətta partiyamızın tanınmaması, mənim daha doğrusu sədr kimi tanınmamağım onunla nəticələnib ki, biz hətta istədik ki, partiyanın banka hesabını açaq, onu da aça bilmədik. Hökumət buna imkan vermədi. Yəni, bizim partiyanın maliyyələşməsi sıfırdır. Nəinki dövlət maliyyələşməsindən məhrumu, ofisdən məhrumu, hətta özümüzün iyanə, üzvülük haqqı toplamaq imkanlarımız da yoxdur. Çünki bunu gərək biz banka hesabı ilə həyata keçirək, onu da açmağa imkan vermirlər. Çünki mənim sədrliyimi tanımırlar. Bütün başqa azadlıqlarımın hamısı da məhdudlaşdırılıb. Hətta indi o məhsul stadionunda qapadılıb artıq 5 ildən artıqdır ki, orada da tədbir keçirmək imkanı yoxdur. Rayonlarda da tədbir keçirmək imkanı yoxdur. Amma bu cür məhdudiyyət şəraitində, medianın da tam məhv edildiyi bir şəraitdə biz bir eksklüziv üstünlüyə nail olub onu əlimizdə saxlamışıq. Nədir bu? Azərbaycanda ictimai rəyə ciddi təsir göstərmək imkanı. Baxın, bu qədər məhdud imkanlarla bizim imkanımız çatır ona ki, sosial şəbəkələrdən bacarıqla istifadə etməklə, sözümüzü arqumentli və cəsarətli şəkildə ifadə etməklə, Azərbaycan hakimiyyətinin bütün informasiya manipulyasiyalarının hamısını vaxtında ifşa eləyək. Hökumət demək olar ki, heç bir manipulyasiya tezisini ictimai rəydə otuzdura bilmir. Hansı saxta tezisi ortaya atırlarsa, biz onu dərhal təkzib eləyirik, yüz minlərə, milyonlara çatdırırıq sosial şəbəkələrin vasitəsilə və ictimai rəydə həmin o saxta tezislər yerimir. Və Azərbaycan hakimiyyəti bunu görür və əsəbləşir, acıqlanır ki, bu cəmiyyətə demək olar ki, tam olaraq nəzarət edirlər, bütün ictimai siyasi institutları məhv eləyiblər, media tam nəzarətlərində, maddi imkanlar tam nəzarətlərində, televiziyalar tam nəzarətlərində, amma bu şəraitdə sərəncamlarında 10 minlərlə troll, 100 minlərlə büdcə təşkilatçılarının işçiləri, amma bütün bu imkanlara baxmayaraq ictimai rəy uğrunda mübarizədə bizə uduzurlar. Çünki biz həqiqətləri deyirik və o həqiqətləri xalqa çatdıra bilirik. Deməli, həqiqətləri məhz demək və onu çatdıra bilmək. Bizim bu saat əlimizdə olan əsas üstünlük bundan ibarətdir. Əlbəttə ki, bizə sizlər, xüsusilə də ölkədən kənardan idarə olunan internet televiziyaları, deməli, Facebook səhifələri, Instagram səhifələri, TikTok səhifələri, Twitterdəki hesablar, bütün bu sosial şəbəkələr hamısı ölkənin daxilində onlarla da olsa hər adə cəsurcasına mübarizə aparan obyektiv jurnalistlər, cəmiyyətimiz hamılıqla kömək edir ki, buna birlikdə nail oluruq. Amma hər halda biz buna nail ola bilirik. Deməli, ictimai rəy uğrunda mübarizədə Azərbaycan hakimiyyəti bizə uduzur istənilən məsələ ilə bağlı. Ermənistanla sülh məsələsi olsun, Qarabağın azad edilməsində İlham Əliyevin rolunun qabardılması məsələsi olsun, Rusiya ilə münasibətlər olsun, Türkiyə ilə münasibətlər olsun, korrupsiya məsələsi olsun, Rəsulzadəyə münasibət olsun, bütün o prinsipial məsələlərin hamısındakı Azərbaycan hökuməti özünə sərf edən o tezisləri cəmiyyətə yeritmək istəyir, biz onların demək olar ki, hamısının qarşısını ala bilirik. Bugün Azərbaycan cəmiyyətində İlham Əliyev tərəfindən irəli sürülmüş,
həqiqəti əks etdirməyən, yalan olan, doğru olmayan heç bir tezis Azərbaycan ictimai fikrində möhkəmlənə bilmir. Heç biri. Ona görə də Azərbaycan hakimiyyəti bizim bax bu imkanımızdan narahatdır və acıqlıdır. Bunu açıq ifadə etmək lazımdır. İkinci bizim imkanımız Xalq Cəbhəsinin təşkilatı strukturunu qoruyub saxlamaqdır. Əlbəttə ki, Milli Şuranı və Milli Şuraya rəhbərlik edən bizim hörmətli ziyalılarımızın ölkənin siyasətində, ictimai siyasətində çox böyük yeri, rolu var. Amma böyük kütləvi güc kimi hər kəs bilir ki, bu ölkədə Xalq Cəbhəsi qalıb. Xalq Cəbhəsi bütün rayonları əhatə edir. Bütün bu təzyiqlərə rəğmən 300 nəfərdən artıq siyasi məhbus olan ölkədə Xalq Cəbhəsi o gücə sahibdir ki, bir həftə sonra miting təyin edək, hökumət də qorxmasın, həmin o hətta stadionda belə bizim mitingimizə şərait yaratsın, mani olmasın, biz 10 minləri dərhal toplaya biləcəyik. Baxın, mediasız, pulsuz, vətəndaş cəmiyyətinin, azad mətbuatın dəstəyi olmadan belə böyük mitingləri təşkil edə biləcək bir struktur, bir güc, bir siyasi institut var ölkədə. Və onun varlığı Azərbaycan hakimiyyətini çox narahat edir. Azərbaycan hakimiyyəti başa düşür ki, bu iki məsələ əslində kilid məsələdir. Onun fərqindədir Azərbaycan hakimiyyəti ki, əgər hər hansı səbəbdən dünyadakı geopolitik dəyişikliklərin nəticəsində, ölkə daxilində nələrinsə dəyişməsi nəticəsində Azərbaycan hakimiyyəti birdən, məsələn, sərbəst toplaşma azadlığına razılıq verməyə məcbur olsa, o zaman meydanları dolduracaq bir etiraz gücü var, bir siyasi rəqib var, bir siyasi rəqib güc var ki, bütün o məhrumiyyətlərə rəğmən o meydanları dolduracaq və o böyük gücü, xalqın etiraz gücünü təşkil edib ortaya qoya biləcək. Azərbaycan hakimiyyəti başa düşür ki, bütün o məhrumiyyətlərə, sıxma boğmalara baxmayaraq, sabahları hər hansı səbəbdən məcbur olub demokratik seçkiyə getməli olsalar, ictimai rəydə onları məğlub edən siyasi qüvvə seçki qutularında da məğlub edə biləcək. Baxın, bu iki mühüm üstünlük Azərbaycan iqtidarının belə deyək də yuxusunu qaçırır. Onlara çox böyük bir diskomfort yaşadır. Onlara rahatlıq vermir. Onlar bundan qurtarmaq istəyirlər. Və ona görə də fikir verin. Mənə qarşı cinayət işinin başlanması paralel gedir Xalq Cəbhəsinə qarşı hüquqi, belə deyək ki, bu təzyiqlərlə paralel. Xalq Cəbhəsinə qarşı paralel iki məhkəmə prosesi gedir. Bir tərəfdən bizim 2023-cü ildə keçirdiyimiz qurultayın nəticələrə etibarsız hesab olunur. Əlbəttə ki, biz ondan indi apellyasiya şikayəti veririk, davam edəcək o proses. Amma orada bizi hüquqi platformadan çıxarmağa cəhdlər var. O bir tərəfdən isə yenə də həmin bax bu Aydın Əliyevin şikayəti əsasında apellyasiya məhkəməsində Azərbaycan Xalq Cəbhəsi partiyasının artıq hətta fəaliyyətinin dayandırılması ilə bağlı bir proses gedir. Fikir verin, deməli, üç başlı bir proses bizi sıxışdırmaqdan ötürü, bax bu əlimizdə olan bax bu imkanları, bu sadaladığım bu iki imkanı bizim müxalifətin əlindən almaqdan ötürü bir tərəfdən mənə qarşı xüsusi ittiham qaydasında cinayət işi, o biri tərəfdən mənim sədrliyimin tanınmaması və qurultayın qərarlarının ləğvi, üçüncü tərəfdən isə hətta bu ölkənin ən böyük siyasi gücü və bu ölkədə müstəqillik hərəkatına rəhbərlik etmiş Xalq Cəbhəsinin fəaliyyətinin məhkəmə qərarı ilə dayandırılmasını da müzakirə edirlər. Hal-hazırda məhkəmədə də bu işdə gedir o proses. Deməli, Azərbaycan hakimiyyəti ciddi şəkildə düşünür bu güc mərkəzini sıradan çıxarmağı. Amma mən onların bu təhlillərinə biraz kömək eləmək istəyirəm. Əmin olsunlar ki, hətta mənə qarşı atılmış bu belə deyək, qanunsuz addım davam eləsə belə, bu xüsusi ittiham qaydasında ittiham davam eləsə və hətta mənim həbsim də nəticələnsə belə, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Milli Şura Birliyini sıradan çıxarmaq mümkün olmayacaq və o hədəflər ki, Azərbaycan hakimiyyətinin qarşısında var, onların heç birinə nail ola bilməyəcək. Mən indi yadıza salıram ki, mən iki hədəfdən danışdım da Azərbaycan hakimiyyətinin o, belə deyək, bütün o beynəlxalqda aqli təzyiqləri gözə alıb o qeyri-populyar qərarlar verməsində iki dənə məqsəd ola bilər ki, bizim ictimai rəyə təsirimizi minimuma indirsin və o strukturlaşmış, o protest elektoratını hər zaman səfərbər eləyə biləcək strukturu sıradan çıxarsın. O real alternativi sıradan çıxarsın. İndi mən onlara izah eləmək istəyirəm ki,
mənim həbsim belə həmin məqsədə çatmaqda Azərbaycan hakimiyyətinə kömək eləməyəcək. Birinci məsələ ictimai rəylə bağlı. Bizim sizinlə olan müsahibələrimiz, digər media orqanlarına mənim verdiyim açıqlamalar, özümün sosial şəbəkələrdən istifadə edib həqiqətləri, o cümlədən Azərbaycan hakimiyyətinin siyasətini fiş eləyən həqiqətləri yaymağının ictimai rəyə mühüm təsiri var. Amma mənim bu imkandan məhrum ediləcəyim təqdirdə belə Azərbaycan hakimiyyətinə qarşı real müxalifət mövqeyində olan YouTube kanalları da qalacaq, Facebook səhifələri də qalacaq, hətta mənim öz Facebook səhifəm də xaricdən admin heyət tərəfindən idarə olunacaq, Instagramdakı o böyük səhifələr də hamısı fəaliyyətini göstərəcək və burada da həm Xalq Cəbhəsinin rəhbərliyi, həm Milli Şuranın rəhbərliyi aşağı-yuxarı təqribən mənim demək istədiklərimi Azərbaycan vətəndaşlarına çatdıracaqlar. Beləliklə, bizim o minlərlə cəmiyyətdəki tərəfdarlarımız da yenə də yazacaqlar, paylaşacaqlar, Xalq Cəbhəsinin, Milli Şuranın rəhbərliyinin mövqeyləri yenə də 100 minlərə, milyonlara çatacaq, yenə də həmin YouTube kanalları, həmin Instagram səhifələri, Facebook səhifələri, TikTok səhifələri, Twitterdəki hesablar həqiqətləri paylaşacaqlar və bizim o minlərlə tərəfdarımız, əqidəli insanlar bunun qarantiyasıdır ki və eyni zamanda xaricdən əsas informasiya resurslarının idarə olunması bunun ikinci təminatıdır ki, ictimai rəy uğrunda mübarizədə Azərbaycan iqtidarı qalib ola bilməyəcək. Məni həbs eləsin, aparıb təcrid edib saxlasın. Amma bu imkanları Azərbaycan cəmiyyətinin əlindən ala bilməyəcək. Bax, bu bir. İki, partiyanın strukturları ilə bağlı. Mənim həbsimdən sonra, artıq biz bu barədə bunu açıq danışıram, cəbhəçilərlə söhbətlərimiz də olub. Mənim həbsimdən sonra partiyanın strukturlarını dağıtmaq, partiyanı pərən-pərən salmaq kimi niyyətləri ola bilər. Yəni, məni tək həbs eləməklə bu vəziyyət dəyişmir axı. Əgər partiya strukturları yerindədirsə, dediyim kimi də, mənim həbsim ancaq mənə şəxsən biraz diskomfort yaradar və hökumətə də əlavə baş ağrısı gətirər. Amma siyasi baxımdan bizim o müxalifətin əsas o eksklüziv imkanlarını əlimizdən ala bilməz. Yenə də Xalq Cəbhəsinin 74 rayonunda təşkilatları, minlərlə üzvləri həqiqətləri yayacaqlar, demokratiyadan yana, dünyadakı hər yerdə, xüsusən Azərbaycanda avtoritarizmə qarşı olacaqlar, yenə də hər yerdə mübarizə bayrağını uca tutacaqlar və bunu da biz müzakirə eləmişik və mən artıq əminəm cəbhəçilərdən ki, bütün strukturlarda mənim həbsim əksinə biraz da cəbhəçilərdə inad yaradacaq. Bilirsiniz, bu günləri Azərbaycanda pragmatik, o belə deyək də klassik mənada hakimiyyətə gəlmək uğrunda bir mübarizə getmir. Onu İlham Əliyev çoxdan qapadı bu imkanı. İndi seçki yoxdur ki, seçki yolu ilə gedib deputat seçiləsən, seçki yolu ilə iqtidar olasan, hansısa böyük vəzifələrdə təmsil olunub öz, lap hətta proqram məqsədlərini, demirəm negatif arzularını, proqram məqsədlərini həyata keçirəsən, bunlar yoxdur. İndi bilirsiniz biz kiminlə qalmışıq bu meydanda? Ancaq idealist insanlarla. Ancaq o insanlarla ki, onlar şərin qarşısında susa bilmirlər. Onlar sadəcə olaraq görəndə ki, bir zalim var, bir zülüm var, bir onun qarşısında əzilən insanlar var, hər zaman əzilənin yanındadırlar. Yəni, bu insanların xarakteri ilə bağlıdır. Artıq o xarakterisə üsyankar insanlar, o ədalətsizliklə barışmayan, haqdan yana olan insanlar, tanıdı, tanımadı. Haqdan yana olan insanlar qalıblar deməli, indi strukturlaşırlar Xalq Cəbhəsinin sıralarında. Minlərlə insan qalmışıq, bəlkə əvvəl daha 10 minlərlə idik, indi minlərləyik. Amma bu minlərlə insan dediyim kimi onları mənəviyyat birləşdirir, haqq davası birləşdirir. Və onlar görəndə ki, məsələn, mən indi həm də onların sözünü deyirəm də, daha böyük trajadla deyirəm həmin sözü, onlara güvənərək deyirəm də bu sözləri, məhz onların iradəsinə söykənərək, onların mənə verdiyi mandatla, onların mənə verdiyi tapşırla, Azərbaycan hakimiyyətinə qarşı bu prinsipial müxalifət xəttini aparıram. Azərbaycan hakimiyyətinin xalqa zidd siyasətini ifşa edirəm. Azərbaycan hakimiyyətinin korrupsiyalarını ifşa edirəm. Beynəlxalq siyasətdəki səhvlərini ifşa edirəm. Azərbaycan cəmiyyətinə qarşı acımasız münasibətini ifşa edirəm. Və buna görə mən əgər rejimin hədəfinə tuş gəlirəmsə, mən həbs olunuramsa, bu mənəviyyat adamları necə bu yolu buraxıb gedə bilərlər? Bunu düşünüb Azərbaycan hakimiyyəti. Axı bu adamlar vəzifə üçün gəlməyiblər bura, pul üçün gəlməyiblər bura ki, görsünlər ki, burada uğursuzluq var, qaçıb dağılışsınlar.
Bunu başa düşmür Azərbaycan hakimiyyəti. Bu adamlar prinsip naminə buradadılar. Mən onların sözünü deyirəm. Onların ürəyindən keçənləri deyirəm. Və onların ürəyindəki mövqeyi, qəlblərindəki mövqeyi dəyişmir ki, əksinə daha da hiddətlənirlər. Əgər mənə qarşı o qanunsuz qərarlar veriləcəksə, onların üzərinə əlavə bir mənəvi öhdəlik gələcək. Mən sizə güvənərək, sizin gücünüzü, öz gücüm bilərək bir haqq davasına çıxıram, sizin sözünüzü deyirəm və hökumət məni girov götürür. Burada artıq bu mənəviyyat məsələsidir. Mən əminəm ki, bizim böyük cəhbə ailəsinin minlərlə fədakar üzvü nəinki qaçıb dağılmayacaq. 1-2, 1-5 işləyəcəklər. Strukturlarımız da qalacaq. Mübarizəmiz də davam edəcək. Ona görə də Azərbaycan hakimiyyəti bilsin bunu. Bəli, həbs eləmək qərarları var, həbs eləsinlər. Məni qətiyyən qorxutmur bu. Amma bilsinlər ki, məqsədlərinə çata bilməyəcəklər. Bunu bilsinlər. Bunu hər kəsin qarşısında ifadə edirəm. Mənim əziz əqidədaşlarıma, cəbhədaşlarıma, mübariz insanlara, güvənimin ifadəsi olaraq bunu ifadə edirəm. Mən bilirəm ki, Azərbaycan xalqı mübariz və ədalətlidir. Mən bilirəm ki, Azərbaycan xalqı heç zaman güclü şərin qarşısından qaçmayacaq və Azərbaycan xalqı, xalq cəbhəsinin sədri həbs olunub deyə bu mübarizəni yarımçıq qoymayacaq. İlk növbədə də əqidəli insanlar, cəbhəçilər heç zaman bu mübarizə bayrağının yerə düşməsinə imkan verməyəcəklər. Ona görə də Azərbaycan hakimiyyətinə demək istəyirəm ki, o pragmatik olaraq çox hesablamaları var ki, hə, əl kərimliyini bir saxta ittihamla da olsa aparaq təcrid eləyək. Və bununla da indi real müxalifətin əlindəki bu ekskluziv iki mühüm imkanı onun əlindən alaq. Yəni strukturlarını dağıdaq və ictimai rəyə təsir imkanlarını aradan qaldıraq, o məqsədinizə çata bilməyəcəksiniz.